Sağkən saymayan övlad öləndə hörmətin başına dəysin. Cənazə önündə qoparıb fəryad, nəşi qiyamətin başına dəysin. Övladsan atanı sağ vaxtı ara, anan ağ deyəndə sən demə qara, onlar dünyadan köçəndən sonra xərcin xəsarətin başına dəysin. Atanı, ananı kim çox istəsə, el oba afərin deyər o kəsə. Diriyə yaxşılıq etməmişsənsə, ölüyə hörmətin başına dəyəsin. Atadır, anadır varlığın canı, onlarsız yetişib törəyən hanı, şah olsan, ziyarət etməsən onu, təxti səltənətin başına dəyəsin. Əhməd gənc nəsilə eylə nəsiyyət, diriyə hörmət var, ölüyə rəhmət, atana zülm etsən, ana nifrət, kişilik ismətin başına dəyəsin.